Hər vaxtınız xeyir olsun əziz dostlar. Bugünkü videoda mənə gələn 3 sualı istəyirəm ki, cavablayım. Birinci sual, yoldaşlar, mənə ən çox valideynlər tərəfindən uşaqları barədə ingilis dili öyrənməsi barədə gəlir. Baxın, bu günləri hələ də düşünürlər ki, xüsusilə az yaşlı uşaqlar, məsəl üçün 5, 6, 7, 8, 9, bundan da aşağı, bunlar mütləq şəkildə müəllim yanına getməlidirlər ingilis dili öyrənmək üçün. Bu kökündən yanlışdır. Bax, burada mən səslənirəm o valideynlərə ki, xüsusilə olan 3, 4, 5, 6, 7, 8, 9, hətta 10 yaşı da daxil olmaqla. Bu uşaqları, yəni ingilis dilini kursda o vaxt da qoya bilərsiniz ki, doğrudan o kurs çox peşəkar bir müəllimlər tərəfindən keçirilir. Yoxsa gedib uşaqlarınız orada qrammatika testi işləyəcəksə, nəyisə əzbəriyib danışacaqsa, test işləyəcəksə, bu müəllim yanlara uşağınızı qoymayın. Ümumiyyətlə, mən açıqcası o müəllimlərə müəllim deməyə dilim gəlmir. Çünki ingilis dili müəllimi, baxın, bunun müasir metodlardan xəbəri olmalıdır. Bu metodlarda istifadə edərkən dərs çox maraqlı olmalıdır, interaktiv keçməlidir. Mütləq şəkildə dərsdə dinləmələr və videolar olmalıdır. Görürsünüz mü bunu kurslarda? Əksəriyyətində görmürsünüz. Ona görə də, bəs desəniz ki, alternativ nə təklif edirsiniz? Mən cizgi filmlərini təklif edə bilərəm. Nə qədər olub ki, mənə müraciət edən valideynlər 3 yaşında, 4, 5, 6 yaşlarında, hətta kursa gedən valideynlərin, uşaqların valideynləri mənə deyəndə ki, mənim gedir kursa 4 ildir, 5 ildir, amma nəticə görmürük. Mən onlara deyəndə ki, çıxardım uşağı kursdan, 1 il qoy baxsın o multfilmə. Təbii ki, burada uşağın indi marağı olmasın çox önəmi böyüdür. Maraq olanlar daha sürətli, daha keyfiyyətli şəkildə. Amma istənilən halda o uşaq, əgər cizgi filmlə baxarsan, uşaqlarda belə bir xüsusiyyət var ki, onsuz da onlar hərəkət və sözlər arasında assosiasiya qururlar beyinlərində. 4 yaşında uşaq qoyun cizgi filmin qabağına 2 ildən sonra, zaten 1 ildən sonra gözəl şəkildə ingilisçə danışacaq, amma 2 ildən sonra elə ingilisçə danışacaqsa, onu heç bu kurs ona öyrədə bilməz. Ona görə də buradan valideynlər səslənirəm, boşuna uşaqlarınızı yormayın bu qrammatikalarla, bu düsturlarla, qaydalarla. Çünki gəlin səmimi danışaq, əksər hallarda ora dərs deyən müəllimlər ki, özləri normal ingilisçə danışa bilmirlər. İkinci sual nisbətən yuxarı yaş qrupunda olan insanların mənə ünvanladığı sualdır ki, bəli, mən ingilis dilini işləməyə başlayıram, sizin dediyiniz self-study-ni işləyirəm, amma bir müddətdən sonra motivasiyadan düşürəm. Yoldaşlar, bu motivasiya ilə danışılacaq bəlkə bir saatlarla bir mövzudur. Mən bunun barədə o qədər çox danışıram ki, My Mentor səhifəsində, çünki bilirəm ki, hamının yaralayırdı. Amma qısaca belə cavab versəm, baxın, belə bir düstur var. Motivation Myth kitabı var, motivasiya mifi. Orada yazışı çox gözəl şəkildə bunu izah edib. Qısaca belə deyir ki, əksər insanlar bu günləri oturub gözləyirlər ki, onların motivasiyaları gəlsin, sonra gedib nəsə eləsinlər. Amma motivasiya bu şəkildə gəlmiş. İnsan nəyisə edir, istədi, istəmədi, hiss etdi, hiss etmədi. Edəndən sonra onun mükafat olaraq beyni ona motivasiyanı verəcək. Sadəcə olaraq sınmayın. Baxın, ən pis halınızda heç nə etmək istəmədiyiniz bir vəziyyətdə, buradan sizə səslənirəm, durun həmin vaxtı 15-20 dəqiqə ingilis dilini üzərində işləyin. Görəcəksiniz ki, 15 dəqiqə olacaq, 30 dəqiqə, 30 dəqiqə olacaq, 1 saat, 1 saatdə bəlkə 2 saat olacaq. Ona görə də mən özümə tətbiq etdiyim disturb da sizə deyirəm. Nə vaxt ki, mənim keyfim olmur, nə vaxt ki, bir şey etmək istəmirəm, mən bilirəm ki, bax elə həmin vaxtı etmək mənim motivasiyamı yaradacaq. Sınayın inşallah, görəcəksiniz ki, yəni köməyinizə çatacaq. Və nəhayət üçüncü sual. Bu sual barədə də mən öncələr əslində çox danışmışam. Sual nədir yoldaşlar? Akademik və qeyri-akademik ingilis dilində arasında fərqlər və bu günləri biz bildik ki, əksər kurslara müraciət edəndə onlar akademik ingilis dilində keçirlər, amma tələbələrin buna istəyi olmur. Yəni tələbələrin gözləntiləri əslində akademik deyil. Yəni baxın, mən bir digər videolarımda bu barədə danışdım ki, əgər bu günləri siz qısa müddət ərzində imtihana hazırlaşmırsınızsa, IELTS verməyəcəksinizsə, nə bilim, test işləməyəcəksinizsə, boş-boşuna özünüzü yormayın. Bunun üçün ümumiyyətlə kursa getməyin. Kursa getməyin, mən həmişə iki səbəbini göstərim insanlara. Bir, əgər sıfırsansə, heç nə bilmirsən sizin ingilisdən, bəli, kursa getmək lazımdır. Ən azı elementary səviyyəsini mükəmməl səviyyədə bitirənə qədər gedin, ondan sonra self-study ilə davam edə bilərsən. Və ikinci səbəb də testlər verəcəksən, imtihanı verəcəksən, bəli, orada müəllimin dəstəyi lazımdır. Bundan kənar, tutaq ki, sən bax bu günləri B1 səviyyəsində də, pre-intermediate səviyyəsində rahat şəkildə mövzuları oxuyub tərcümə edə bilirsən, amma danışa bilmirsən. Sənin müalicən, sənin çarən kurslarda deyil. Kurslar sənə danışıq, öyrədə deyil. Yadında oxuya bilirsənsə, artıq mənim dediyim üslubla, self-study ilə bol-bol dinləmələr və danışıqlar edib speaking gibi arzu olan səviyyə gətirib çatdıra bilərsən. Və yeri gəlmişkən, yəni mənim self-study işlədiyim insanların sayı da çoxdur, bu prosesdə mənə və yaxud da ki, digər mentorlara müraciət edə bilərsiniz. Ümid edirəm ki, bu üç sualın da cavabı sizin üçün faydalı oldu. Özünüzə yaxşı baxın, görüşərik dostlar, sağ olun.